Bu sahneni bir 3 gün fikirleşmişim. Ve sonra 3 gün. Ki bu nece olabilir? Birader doğramış, oğlu üstüne gelmiş. Ama bilmir o da o değil. Birden tanımayır bunu. Bu nece olabilir? Bu, ben bilmirdim o nece görebilir mi? Bu çok ağır sahne. Ahırı bu şekilde karar geldi ki geldim ben de. Ki bunu böyle oynamak lazım. Ki yani şoka düşen de bu artık bunu ayakları üzülür bunu götürdüler. Bu böyle bir hem ayık hem de böyle təsirli bir vəziyyətdə bunu çəkdik. Mən açıq özüm də biraz kədərləndim deyəndə gözlərim yaşardı. Amma kim mənə zəng... hesabına biz də hiss elədik onu. Ha, yəni burada bir dənə əsas ən yaxşı cəhət odur ki, bir iki nəfər mənə dedi ki, mən o səhnəni profesional aktyordur. Bir ya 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 ya, mən özüm ayağa qaldı, ürəyim çıxsın yerindən. Film elə biz onu istəmişik. Məqsəd o idi. Məqsəd o idi ki, mən ağlamayayım, ata ağlamasın, amma o vəziyyət tamaşaçıya keçsin. Bacardınız. Deyə bilərəm ki, bacardınız. Çox sağ olun.